Salam əziz izləyicilər, riyaziyyat sevərlər, tələbələr. Bugün sizinlə yenidən bir ehtimal nəzərəsindən yeni bir mövzu ilə görüşürüz. Mövzumuz belə adlanır. Təsadüfi kəmiyyətlər, diskret təsadüfi kəmiyyətin riyazi gözləməsi, dispersiyası və orta kvadratik meyli. Ehtimal nəzərəsinin predmetini şərhində demişdir ki, ehtimal nəzərəsinin predmeti təsadüfi hadisə, təsadüfi kəmiyyət, onların əsas xassələrini və ümumi qanuna uyğunluqlarını öyrənməkdən ibarətdir. Və hadisənin ehtimalı ehtimal nəzərəsinin əsas anlayışlardan biridir. Və bir daha biz gördük ki, bu predmetin tərifindən də gördük ki, ehtimal nəzərəsinin əsas anlayışlarından biri də təsadüfi kəmiyyətlərdir. Baxılan hadisəni kəmiyyətcə xarakterizə edən və təsadüfi amillərin təsiri ilə müxtəlif qiymətlər alan kəmiyyətlərə təsadüfi kəmiyyətlər deyilir. Təsadüfi kəmiyyətlərin aldığı qiymətləri əvvəlcədən söyləmək mümkün deyil. Hər bir sınaqda müxtəlif səbəblərdən, təsadüflərdən asılı olaraq alınan qiymətlər dəyişə bilir. Və buna görə də təsadüfi kəmiyyətlərin ala biləcəyi qiymətlər haqqında əvvəlcədən heç nə demək mümkün deyil. Təsadüfi kəmiyyətlər latın əlifbasının böyük hərfləri ilə X, Y, Z və s. Latin əlifbası ilə və si, eta, mü və s. Yunan əlifbası ilə işarə olunur. Bir misal göstərək. Misal 1. Bir zər bir dəfə atılır və bunun üst üstə düşən xalın düşməsini xalın sayını x ilə işarə edir. Aydın ki, x-in aldığı qiymətlər 1, 2, 3, 4, 5 və 6 ola bilər. Və bu xallardan hansının birinci, ikinci və s. olmasını əvvəlcədən demək mümkün deyil. Deməli, x təsadüfi kəmiyyətdir. Bir zər atıldıqda hər hansı xallardan birinin düşməsi təsadüfidir. Olay bu, x hadisəsi təsadüfi hadisədir. Misal 2, hər hansı bir tələbənin boyunun uzunluğu x təsadüfi kəmiyyətdir. Və o, hər müəyyən bir AB intervalından istənilən qiymət ala bilər. İstənilən tələbə onun boyunun uzunluğu müəyyən bir AB intervalında istənilən qiymət ala bilər. Bu da bu hadisənin adı x təsadüfi kəmiyyətdir. Yəni, tələbənin boyun uzunluğunu götürən x təsadüfi kəmiyyətdir. Misallardan da aydın olur ki, təsadüfi kəmiyyətlər deməli fərqli ola bilər. Təsadüfi, gəlin bunu aydınlaşdıraq. Təsadüfi kəmiyyətlərin əsasən iki növü öyrənilir. Diskret təsadüfi kəmiyyətlər. Birinci, diskret təsadüfi kəmiyyətlər. İkinci, kəsilməz təsadüfi kəmiyyətlər. Kəsilməz təsadüfi kəmiyyətlər. Kəsilməz təsadüfi kəmiyyətlər. Tərif. Sonlu və ya sonsuz sayda bir-birindən izolə edilmiş x1, x2 və s. xn və s. qiymətlərini ala bilən təsadüfi kəmiyyətlərə diskret təsadüfi kəmiyyətlər deyilir. Yəni, hər bir təsadüfdən bu
izole edilmiş nöqtələrdən birinə alır. Burada ilk təsadüfi cəmiyyət olur diskret təsadüfi cəmiyyət. Tərif. Ala biləcəyi qiymətlər çoxluğu müəyyən sonlu və ya sonsuz intervallarla təyin olunan təsadüfi cəmiyyətlərə kəsilməz təsadüfi cəmiyyətlər deyilir. Yəni, burada artıq izolə edilmiş nöqtələr deyil, təsadüfi cəmiyyəti müəyyən bir aralıq, yəni intervallar təyin edir. Bayaq dediyimiz misallardan birinci misal diskret təsadüfi cəmiyyətə aiddir. Gördüyünüz kimi 1, 2, 3, 4, 5, 6 hallardan birinin alması. İkinci misalımızda isə hər hansı bir tələbənin boyunun uzunluğu müəyyən bir AB intervalına düşünür. O AB intervalı kəsilməz aralıq, yəni burada kəsilməz təsadüfi cəmiyyət olur, ilk cəmiyyəti. Bu ikinci kəsilməz təsadüfi cəmiyyətə aid misaldır. Diskret və kəsilməz təsadüfi cəmiyyətləri tərifini, onlara aid misalları bildikdən sonra biz artıq təsadüfi cəmiyyətlərin ciddi riyazi tərifini verə bilərik. Yəni ciddi riyazi tərif nədən ibarətdir? Tərif omega bərabərdir. Omega elementar hadisələr fəzasında təyin olunmuş və istənilən x ədədi üçün omega x bərabər deyilə omegalardan ibarətdir ki, x omega kiçikdir x şərtini ödəyən həqiqi x bərabərdir x omega x omega funksiyasına təsadüfi cəmiyyət deyilir. Deməli, omega bərabərdir omega elementar hadisələr fəzasında təyin olunmuş və istənilən x ədədi üçün bu şərti ödəyən x bərabərdir x omega həqiqi funksiyasına təsadüfi cəmiyyət deyilir. Təsadüfi cəmiyyətin verilməsi o təkcə onların hər birinə uyğun ehtimallarla verilməsi ilə eyni mahiyyət təyin edir. Deməli, buradan çıxır ki, biz təsadüfi cəmiyyətlərdə verdikdə hər bir təsadüfi cəmiyyətə qiymətinə uyğun ehtimalla bircə verməliyik. Deməli, onda buradan çıxır ki, hansısa qanun verilməlidir. O qanun paylanma qanunu adlanır. Və belə deyir ki, tərif təsadüfi cəmiyyətin mümkün qiymətləri ilə onların uyğun ehtimalları arasında bir qiymətli uyğunluğa bir qiymət paylanma qanunu deyilir. Buradan çıxır ki, hər bir qiymətə x1, x2 və s. xn qiymətlərinə onlara uyğun ehtimallarla p1, p2 və s. pn ehtimalları arasında bir qiymətli uyğunluğa paylanma qanunu deyilir. Beləliklə, biz paylanma qanunu dedikdə ehtimallarla, təsadüfi cəmiyyətin aldığı qiymətlərlə onlara uyğun ehtimallar arasındakı bir qiymətin uyğunluğu başa düşəcək. Və burada paylanma qanunu bir neçə üsulla verilə bilər. Cədvəl üsulu ilə verilə bilər, qrafik üsulla verilə bilər, analitik üsulla verilər. Ancaq biz burada hal-hazırda biz istifadə edəcəyik cədvəl üsulundan. Dedik ki, x təsadüfi cəmiyyəti aldığı qiymətlər x p ehtimallar x1 p1 x2 p2 və s. xnpn qiymətlər verildikdə bu x cəmiyyətinin paylanma qanunu adlanır. Və burada p
P1, P2 vesaire P1'ler tam grup təşkil etdiyindən ehtimallar burada vahidə bərabərdir. Və biz bu bərabərliyi yaza bilərik. Deməli, ehtimalların cəmi vahidə bərabərdir. Paylanma qanunu bildik. Artıq X təsadüfi kəmiyyətinin paylanma qanunu necə verildiyini, hansı üsullarla verildiyini və necə təyin oluna biləndən sonra mən diskret təsadüfi kəmiyyətin ədədi xarakteristikalarından əsaslarını verəcəm. Onlar hansılardır? Birinci, riyazi gözləmə. Diskret təsadüfi kəmiyyəti riyazi gözləməsi. Tutaq ki, X təsadüfi kəmiyyətinin riyazi gözləməsi X təsadüfi kəmiyyətinin paylanma qanunu verilmişdir. Mən elə burada şəkli davam etdirirəm. Və bu şəkildə paylanma qanunu verilmişdir. Tərif K birdən sonsuzluğa qədər X, K, P, K paylanma qanununa bir deyə P, K iki sırası mütləq yığılan olduqda bu sıranın cəminə X təsadüfi kəmiyyətinin riyazi gözləməsi deyilir və M, X bərabərdir K birdən N sonsuzluğa qədər X, K, E, K kimi işarə olunur. Burada göründüyü kimi K birdən sonsuzluğa qədər bu sırada əgər bu sıra iki sırası mütləq yığılan deyilsə onda riyazi gözləmə yoxdur. Amma riyazi gözləmənin varlığı üçün bu sıra mütləq yığılan olmalıdır və o sıranın cəmi riyazi gözləməni verir. Deməli, əgər belə deyək, X təsadüfi kəmiyyətinin qiymətləri sonlu sayda olduqda onda riyazi gözləmə MX bərabərdir K cəm K birdən N qədər X, K, P, K. Riyazi gözləmə 4 düsturu ilə hesablanır. 4 düsturu ilə hesablanır. Bu riyazi gözləmə, diskret təsadüfi kəmiyyətinin riyazi gözləməsi üçün hesablama düsturu adlanır. Riyazi gözləmə x kvadrat təsadüfi kəmiyyət üçün də verilə bilər. Belə qeyd edir, yazıram qeyd. X kvadrat təsadüfi kəmiyyətinin riyazi gözləməsi m x kvadratı bərabərdir k birdən n qədər x k-nın kvadratı vuraq p k 5 düsturu ilə təyin olunur. Yəni, bizdən tələb olunanda x kvadratın riyazi gözləməsini tapaq, bu paylanma qanununda x kvadratını yazıb, buradakı verilən onun qiymətlərini kvadrata yüksəldib hesablayacaq. İndi mən bunların hamısını misallar üzərində göstərəcəm. Və paylanma qanununa aid bir də riyazi gözləməyə aid misallar eləyəcəm. Hələlik isə, onu deməkdən əvvəl, riyazi gözləmənin əsas xassələrini şərh edək. Yazıram riyazi gözləmənin əsas xassələri. Riyazi gözləmənin əsas xassələri. Xassə 1. Sabiti riyazi gözləməsi özünə bərabərdir. MC bərabərdir C-yə. Burada C bərabərdir konstant. Xassə 2. M, S sabiti vuraq, X təsadüfi kəmiyyətinin riyazi gözləməsi bərabərdir. S vuraq, M, X. Yenə də S bərabərdir, konstant. Və belə ifadə eləməyə var ki, sabiti riyazi gözləmə işarəsi xaricinə çıxarmaq olar. Xassə 3.
cəmil və fəqir riyazi gözləməsi, bu bərabərdir onların riyazi gözləmələri cəmi və ya fərdi. Plus minus M, Y. Xassə 4. Xassə 4 qeyd edə bilərik. M, S, Y, X, Y. Yəni, 2 təsadüfi kəmiyyətin hasilinin riyazi gözləməsi onların riyazi gözləmələri hasilinə bərabərdir. Bunlardan istifadə edərək bu xassələrdən belə bir nəticə alırıq. Nəticə. Y bərabərdir. K vurax X plus 5 şəkili xətti funksiya şəklində verilən bu ifadənin riyazi gözləməsi aşağıdakı düsturla tapılır. M, Y bərabərdir K vurax M, X və sabitin riyazi gözləməsi özünə bərabər olduğundan plus 1. Bu da riyazi gözləmənin əsas xassələridir. Və indi mən riyazi gözləmə və dediyim kimi təsadüfi kəmiyyətin paylanma qanunu ait bir də riyazi gözləməyə ait misallar həll edəcəm. Yazırıq məsələ 1. X təsadüfi kəmiyyəti paylanma qanunu ilə verilmişdir. X təsadüfi kəmiyyəti paylanma qanunu ilə verilmişdir. X, P, 2, 3, 4, 5, belə yazar. 2, 3, 4, 5 və onlara uyğun ehtimallar 0 tam 10'da 1. P2 ehtimalı məlum deyil, P2 ehtimalı 0 tam 10'da 3. 0 tam 10'da 3 və P4 ehtimalı. Və paylama qanunu ilə verilmişdir. P4 çıxaq P2 bərabərdir 0 tam 10'da 2 olarsa P2 və P4 ehtimallarını tapın. Bərabərdir suala. Bərabərdir suala. Həlli. Bayaq qeyd etdim ki, paylama qanunu şərh edəndə buradakı ehtimalların cəmi vahidə bərabər olur. Məsələnin şərtinə əsasən alıram. 0 tam 10'da 1, üstə gəl P2, üstə gəl 0 tam 10'da 3, üstə gəl P4, bərabərdir vahidə. Və şərtdə verilib ki, P4 çıxaq P2 də bərabərdir 0 tam 10'da 2'yə. Belə bir sistem alıram. Buradan çıxır ki, P2 plus P4 bərabərdir. 1 çıxaq 0 tam 10'da 4. O deyir 0 tam 10'da 6. Burada da P4 çıxaq P2 bərabərdir 0 tam 10'da 2. Xətti təliklər sistemi için baxıb tərəf-tərəfə topluyuruq. Onda buradan çıxacaq ki, P4 təsirə oldu. 2 P2 bərabərdir 0 tam 10'da 8'ə. Buradan da aldıq ki, P2 bərabərdir 0 tam 10'da 4'ə. P2 0 tam 10'da 4 olduqda 0 tam 10'da 4 üstə gəl P4 bərabərdir 0 tam 10'da 6'ya. Və buradan da alıram ki, P4 bərabərdir 0 tam 10'da 2'yə. Beləliklə, məsələnin cavabı P2 bərabərdir 0 tam 10'da 4'ə, P4 bərabərdir 0 tam 10'da 2'yə. Bu verilən məsələnin cavabı. İkinci məsələni yazıram.
ikinci məsələnin həlli. Məsələni oxuyuram. X təsadüfi cəmiyyəti paylanma qanunu ilə verilmişdir. Riyazi gözləməni tapın. Məsələ ki, deməli bizə verilir paylanma X təsadüfi cəmiyyətinin paylanma qanunu. Və paylanma qanunu əsasən biz yazırıq verilənləri X, G. Burada 2, 3, 4, 5 qiymətdən alır X. 2, 3, 4, 5 qiymətləri və ehtimallar 0,10-da 2, 0,10-da 1, 0,10-da 3, 0,10-da 4. Bizdən tələb olunur MX təsadüfi cəmiyyətinin riyazi gözləməsini tapın. Həlli, bayaq qeyd elədik ki, Riyazi gözləmə MX bərabərdir. MX bərabərdir. Cəm K birdən N-ə qədər XK PK. Və bizim məsələnin şərtinə əsasən, o düsturumuz alınacaq belə. MX bərabərdir. Cəm K birdən 4-ə qədər olacaq. Çünki X təsadüfi cəmiyyəti burada 4 qiymət alır. Və mən onu qiymətlərin nəzərə alıb belə yaza bilərəm. Cəm K birdən 4-ə qədər XK PK. Və bu bərabərdir. Hər bir qiymətə uyğun ehtimallarla özlərinə bir-birinə vurub cəmlənir. 2 vuraq 0,10-dakı elədi 0,10-da 4. 3 vuraq 0,10-da 1, 0,10-da 3. 4 vuraq 0,10-da 3, 1,10-da 2. 0,10-da 4 vuraq 5 elədi üstəgəl 2. Və bunu hesablayırıq. Bu bərabər oldu. 0,10-da 7. 0,10-da 7. 1,10-da 9. 3,10-da 9. Deməli, riyazi gözləmə MX bərabər oldu. 3,10-da 9-a. 7, 1,10-da 9. 2 də burada. 3,10-da 9. Üçüncü məsələni oxuyuram. Məsələ 3. X təsadüfi cəmiyyəti paylanma qanunu ilə verilmişdir. Yenə də yazırıq X təsadüfi cəmiyyəti paylanma qanunu ilə verilmişdir. X, T və burada 5, 6, 8, 10. 5, 6, 8, 10 qiymətlərindən verilib. Ehtimallar 0,10-da 2, 0,10-da 1, 0,10-da 4, 0,10-da 3. Bu ehtimallar cəmi həmişə yoxlamaq lazımdır. Əgər bir vermirsə, deməli, onda paylanma qanunu düzgün verilmir. Gördüyünüz kimi burada vahidə bərabərdir. Və tələb olunur, MX kvadratını tapın. Yəni, X kvadrat təsadüfi cəmiyyətinin riyazi gözləməsini tapın. Mən burada bu cədvəli yenidən çəkəcəm, amma çox az çəkməyə ehtiyac da yoxdur. Göstərmək üçün, başa salmaq üçün mən çəkirəm. Burada X kvadratına uyğun cədvəl düzəldilməlidir. Çünki biz X kvadratının riyazi gözləməsini tapırıq. Burada olacaq X kvadrat P ehtimalı qalır. Və qeyd edirik oradakı ədədlərə uyğun alınır. X kvadrat 25, 36, 64, 100. Buradakı ehtimallar 0,10-da 2, 0,10-da 1, 0,10-da 4, 0,10-da 3. X kvadratın riyazi gözləməsi düsturuna əsasən alıram. MX kvadrat bərabərdir. K 1-dən 4-ə qədər
xk kvadratı vurar pk. Ve her bir xk'ların da kıymeti buradadır. Demek ki 25 vurulacak 0'dan 10'da 2'ye 5 iste gel 36 vurulacak 0'dan 10'da 1'e 3'dan 10'da 6 iste gel 64 0'dan 10 4 defa 4 16 4 defa 6 24 25 demeli oldu 24 16 24 25 ve bir rəqəm 25 tam 16 25 tam 10'da 6 100'ü de 0'dan 10'da 2'ye vuranda 30 buradaki kıymetlere esasen alırız 35 30 ile 5 35 28 29 tam 10'da 2 bu da beraberdir 64 tam 10'da 2 64 tam 10'da 2 belirliklə bu məsələdə riyazi gözləmə 64 tam 10'da 2'ye beraberdir. Növbəti məsələmizi yazıram. Məsələ 4. Məsələ 4. Məsələ 4-ü oxuyuram. Asılı olmayan X və Y təsadüfi cəmiyyətləri üçün MX bərabərdir. 5 MY bərabərdir 4 Olarsa Z bərabərdir 2-3X minus 2y təsadüfi kəmiyyətinin riyazi gözləməsini tapın. Yəni, mz bərabərdir sual. mz bərabərdir m 3x çıxaq 2y Riyazi gözləmənin xassiyyələrini əsasən yazıram. 3 vuraq mx və çıxaq 2 vuraq my. Buradan alırıq mx, my-nin qiymətləri verildiyindən 3 vuraq 5 çıxaq 2 vuraq 4 alırıq 15 çıxaq 8 bərabərdir 7-yə. Beləliklə bu məsələnin cavabı Z təsadüfi cəmiyyətinin riyazi gözləməsi 7-yə bərabərdir. Riyazi gözləməyə aid misallarla, məsələlərlə kifayətlənirəm. İndi mən diskret təsadüfi cəmiyyətinin ədədi xarakteristikalarından ən mühümlərindən biri olan dispersiya anlayışını şərh edəcəm. Tərif X təsadüfi kəmiyyəti ilə onun riyazi gözləməsinin fərqinə X təsadüfi kəmiyyətinin meyli deyilir və işarə olunur X, MX. Tərif X təsadüfi kəmiyyətinin meylinin kvadratının riyazi gözləməsinə X təsadüfi kəmiyyətinin dispersiyası deyilir və belə işarə olunur. DX bərabərdir riyazi gözləmə X minus MX bunun
kvadratı. Göründüyü kimi, bak tərifdən də görünür ki, bak tərifdən, dispersiya mənfi olmayan kəmiyyətdir. Dx böyük bərabərdir, həmişə sıfırdan. Və bunu bildikdən sonra biz artıq dispersiyanın xassələrini verib, onun hesablanma qaydalarını eləyə bilərik. Bu düstura əsasən hesablama aparsaq, dx tapılacaq bərabərdir. Açıb, riyazi gözləmənin xassələrini tətbiq eləsən, belə bir düstur alıram. mx kvadrat çıxar mx'in özünün kvadratı möhtəlisədə. Deməli, dispersiyanı hesablamaq üçün x kvadrat təsadüf kəmiyyətinin riyazi gözləməsini tapmaq lazımdır. X təsadüf kəmiyyətinin riyazi gözləməsini və birincidən ikincinin kvadratını çıxmaq lazımdır. Və bunun xassələri, əsas xassələri dispersiyanın. Əsas xassələri. Birinci, dispersiya, sabitin dispersiyası sıfıra bərabərdir. Deyək, şey bərabərdir. Konstant olduqda. İkinci, D dispersiya S vuraq X təsadüf cəmiyyəti sabitin kvadratı çıxır dispersiya işarəsi xaricinə vuraq DX. Deməli, burada sabitin kvadratı dispersiya işarəsi xaricinə çıxır. Üçüncü xassə cəmin və fərqin dispersiyası, cəmin dispersiyası X plus Y bərabərdir dx, üstəgəl dy. Yəni, onların dispersiyaları cəmirə bərabərdir. Buradan gördük ki, kvadrat çıxır. İndi gəlin bir maraqlı hala bax. Dördüncü, bəs onda sual olunur. Fərdin dispersiyası necə tapılır? Mən onu belə bir yazılışla yazacağım. Bərabərdir. Bunu yaza bilərik. Dx üstəgəl mənfi 1 vuraq Y-in dispersiyası və üçüncü xassəni tətbiq etsək, alarıq. Və buradan üçüncü xassəyə görə alıram dx plus. Əmsal burada mənfi 1-dir. Şöyə çıxın, mənfi 1-in kvadratı dy. Və aldıq ki, dx üstəgəl dy, mənfi 1-in kvadratını müsbət verdi. Və biz ispat elədik ki, fərqin dispersiyada cəmin dispersiyasında olduğu kimi dispersiyalar, fərqin dispersiyası da dispersiyalar cəminə bərabərdir. Yəni, oradakı mənfi çarəsi bu xassiyə görə kvadratına çıxdı və belə bir xassiyə aldı. Və 4-ü mən təzəl aydın yazıram ki, görəsiniz, 4 dx dispersiya x minus y bərabər oldu. Dispersiya dx üstəgəl dispersiya y. Bu da dispersiyanın əsas xassələri. Və mən indi dispersiyaya aid məsələlər həll edəcəm. Belə bir məsələyə baxırıq. Dispersiyaya aid məsələ 1. X təsadüfi kəmiyyəti paylanma qanunu ilə verilmişdir. X təsadüfi kəmiyyəti paylanma qanunu ilə verilmişdir. X, Y, P və burada qiymətlər 5-8, x-in qiymətləridir. Ehtimallar isə 0,4, 0,6-dır.
tələb olunur ilk təsadüfi kəmiyyətinin dispersiyasını tapın. Yəni dx dispersiya bərabərdir suala. Həlli. Biz qeyd elədik ki, x təsadüfi kəmiyyətinin dispersiyası bu düsturdan tapılır. Dx bərabərdir mx'in kvadratı çıxaq mx'in riyazi gözləməsinin özünün kvadratı. Və paylanma qanunu təzdən x kvadrat üçün yazıram. Olacaq paylanma qanunu x kvadratına uyğun şəkildə. Burada olacaq x kvadrat, burada p, 5'in kvadratı 25, 8'in kvadratı 64, 0 tam 10'da 4, 0 tam 10'da 6. Hesaplayırız bu. Riyazi gözləmələri hesaplayıb, gətirib yerinə qoya bilərik. Bir yerdə də yaza bilərəm. Diqqətlə baxın, çətin deyil. Dx bərabərdir mx kvadratı. Mx kvadratı, yəni bunlara uyğun ehtimal hasilləri cəmi olacaq. 25 k sahib 2 dənə olduğunda burada 2 dənə cəm olacaq. 25 burax 0 tam 10'da 4. Üstə gəl 64 burax 0 tam 10'da 6. Üstə gəl çıxaq mx'in kvadratı. Mx isə uyğun x'in qiymətləri ilə ehtimallar hasilinin cəminə bərabərdir. 5 vuraq 0 tam 10'da 4. Üstə gəl 8 vuraq 0 tam 10'da 6'nın kvadratı. Bu da bərabərdir. Qiymətləri hesablayırıq. 10. 6 dəfə 4, 24. 6 dəfə 6, 36, 38. 38 tam 10'da 4. Burada aldıq 2. Minus 2, üstə gəl 8 vuraq 4 tam 10'da 8. 4 tam 10'da 8'in kvadratı. Bərabərdir. Elədi 48 tam 10'da 4. Birinci ifadə. İkinci də verdi 6 tam 10'da 8'in kvadratı. 6 tam 10'da 8'in kvadratı. Bu da bərabərdir. Çıxanda 10'dan 4'ünü 6, 3'dən 2'sini 1 və 2. 2 tam %16. Deməli, dispersiya dx bərabər oldu 2 tam %16. Bu da birinci məsələmizin deməli həlli. İndi mən ikinci məsələni yazacağım. Məsələ 2. Məsələ 2-ni oxuyuram. Asılı olmayan x və y təsadüfi kəmiyyətləri üçün dx bərabərdir 4, dy bərabərdir 7 olarsa z bərabərdir 2x minus 3y təsadüfi kəmiyyətinin dispersiyasını tapın. Yəni, dz-i tapın. dz bərabərdir sual. Həlli.
DZ beraberdir. D2X minus 3Y fərqin dispersiyası düsturuna görə tətbiq edilir, xassiyyə görə. Burada olacaq 2'nin kvadratı çıxdı, 4 vuraq dispersiya, X'in dispersiyası. Mənfi 3'in kvadratı 9, üstəgəl dispersiya Y. Və qiymətlərini nəzərə alsaq, burada olacaq 4 vurulsun DX 4'dü. Üstəgələk 9 vurulsun DY 7'dir. 16, 63. Bu da bərabərdir 79'a. Deməli, verilən məsələnin cavabı DZ bərabərdir 79. Bu məsələdə bu cürə həll olunur. Mən indi orta kvadratik meyli də deyəcəm, qısa konkret, sonra orta kvadratik meyli bir məsələ yazacağım. Diskret təsadüfi kəmiyyətin əsas ədədi xarakteristikalarından biri də orta kvadratik meyildir. Belə deyək, dispersiya vasitəsindən tapılır və qaydası belədir ki, X diskret təsadüfi kəmiyyətinin dispersiyasının kvadrat kökünə X təsadüfi kəmiyyətinin orta kvadratik meyili deyilir və sigma X bərabərdir kök altında DX kimi işarə olunur. Deməli, dispersiyanı tapmaq lazımdır, sigma x'i, yəni orta kvadratik meyli tapmaq üçün. Bu olur orta kvadratik meylin düsturu. Və orta kvadratik meylə aiddə bir məsələ yazırıq. Bayaqki davam edirik məsələlər seriyası. Üçüncü məsələ. X diskret təsadüfi kəmiyyəti paylanma qanunu ilə verilmişdir. X P paylanma qanunu ilə verilib. 4, 6 X-in qiymətləri ehtimallar 0.3 0.7 X təsadüfi kəmiyyətinin orta kvadratik meylini tapır. Yəni, sigma X-i tapır. Bərabərdir sual. Həlli, göründüyü kimi biz bu məsələni həll eləmək üçün dispersiyanı tapmalıyıq. DX bərabərdir. Dispersiyanın düsturunu əsasən alıram. MX kvadrat çıxaq MX-in özünün kvadratı. Və burada tapaq x kvadratına uyğun cədvəli düzəldirən paylanma qanununu yazıram. Olacaq bu şəkildə x kvadrat p 4-ün kvadratı 16, 6-nın kvadratı 36, 0.3 ehtimallar sabit qalır. Bu da x kvadratını cədvəli. Və biz hesablayacaq bunu. Yazıram, dx bərabərdir. mx kvadrat. 2 dənədir. K birdən 2-yə qədər dəyişdiyindən. Yaza bilərəm bunu. 16 vuraq 0.3. Üstə gələk 36 vuraq 0.7. Və çıxaq mx-in özü. Uyğun x-in qiymətləri ilə ehtimallar hasilinin cəmi. Onun kvadratı 4 vuraq 0.3 üstəgəl 6 vuraq 0.7-nin kvadratı. Bərabərdir. 4.8 birinci toplanan 7 dəfə 6 42
4 ya düşeydi 21 25 25 tam onda 2 de böyledi. Çıkaq 1 tam 10 çıkaq 1 tam onda 2 6 iste gel 4 tam onda 2 1 tam onda 2 iste gel 4 tam onda 2 6 7 42 bunun kvadratı beraberdir. Bu eləcək 29 30 bu ifadə elədi 4 tam onda 8 ilə 25 tam onda 30 1 tam onda 2 4 tam onda 2 5 tam onda 4 5 tam onda 4 5 tam onda 4'ün kvadratı 16 21 5 ile 4 20 25 27 elədi 6 1 9 2 deməli Şirədə 29'dan 10'da çıxaq, 29'dan %16. Bu da bərabərdir. 4, 0'dan 84. Beləliklə, biz aldıq 0'dan 84 dispersiyanı. Orta kvadratik meyl sigma x bərabərdir. Kök altında dispersiyanın qiyməti 0'dan 84. Və bunu da 4 vura 0'dan %21 kimi yazmaq da ona belə də 2 kök altında 0'dan %21. Beləliklə verilən məsələnin cavabı da 2 kök altında 0'dan %21. Yəni biz bu günləri diskret təsadüfi kəmiyyətin əvvəlcə paylama qanunu öyrəndik. Diskret təsadüf kəmiyyətinin ədədi xarakteristikalarından riyazi gözləmə, dispersiya, onların xassələri və orta kvadratik meyli öyrəndik. Növbəti dərslərimizdə artıq biz kəsilmə təsadüf kəmiyyətləri öyrənəcəyik. Bununla da bugünkü dərsimizi bitirirəm. Sağ olun, yeni dərslərdə görüşənə qədər.